Zaten orta oğlu aldı bence. Sherlock Holmes. Yo, bu değil. Sherlock Holmes. Tamam. Alo? Aha. Sabina'nın diğeri de onun. O ne dedi? Sen ne dedin? O da bile dedi. Sabina, sen ona ne cevap verdin? Sabina, aklı geri delirdi. Sabine burada en dakik ve gizli informasyon bücülerden. Gel, gel bakalım, gel. Qocular, siz bugün mükemmelsiniz ve dikkat çekeceksiniz. Hoş seviyorum. Buğalar, siz bugün çətinliklərlə qarşılaşacaqsınız. Amma axırda qələbə sizin olacaq. Hə, budur Sabina, budur, aha, budur. Burdu. Əkizlər, yay bitir. Keyfinizi çıxardım. Hərçənglər. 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 Ulduzlar deyir ki, siz bugün balıqlarla sevgi yaşayacaqsınız. Şirlər, ad gününüzdən sonra siz daimi gedərsiniz. Biz hamımız daimi gedəcək. Gəlin hamımız daimi, hamımız daimi, daimi. Dostlar, sabahınız xeyir olsun. Biz bugün erken uyanmışıq, çünki dayinqa gedəcək. Dayinq sualtı aləmə dalışdı. Birinci dəfədir məndə, bilmirəm necə olacaq. Çox həyəcanlıyam. Qız bürcü, qız bürcü, ulduzlar bugün sizə deyir ki, kainat sizə işarələr göndərəcək. Mütləq onlara diqqət yetirin. Yesterday. Aha, tapdım, tapdım, tapdım. Terezi, bugün sizin gününüz. Hindistan kino kimi olacaq. Hazır olun. Ya Sabina burada bakın, burada da olmalı bir həkim. Ha, tapdım.
tapdım, əqrəblər. Əqrəblər, siz bugün çox içəcəksiniz. Açarlarınızı itirməyin. Я законный муж, я Степана. Степан. Степан, согласен, иди. Я законный жены. Актер, актер. Елизавета. Скрепите ваш союз кольцем. Кольцем, где кольца? Степан, помогите. Объявляю вас мужем и женой. Adamlar, siz bir dənə də qarpız əlində tuta bilməyəcəksiniz bugün. Gözlər xumarında, dənizin kənarında, masallı diyarında, vəziyyət var, vəziyyət var, vəziyyət var, vəziyyət var. Tapdım, bax Sabina. Oğlaqlar. Oğlaqlar, ulduzlar deyir ki, siz bugün telefonunuzu yanınızda saxlayın. Heç kimi telefonunuzu verməyin. Dolçalar. Siz bugün ad duşu rəqs eləyəcəksiniz. Now you're gone. I realize my love for you was strong and I miss you here now you're gone. Is this the way it's meant to be? Only dreaming that you're missing me. Ну? Балыглар. Чибана нет, не скажу. Чибана нет, не скажу. Балыглар, сізе нет, скажут. Бізе бүгін йоқ дейдерлер, балыглар. Чибана нет, не скажу. Сене мен йоқ дейдем. Сене йоқ дейдем. Mən sənə yox deyəcəm, sənə yox yox deyəcəm, sənə yox yox deyəcəm, yox deyəcəm, yox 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 yox. Ya çibana tiz qaşı, çibana nə tiz qaşı, çibana nə tiz qaşı, çibana. Çibana...